nusus, yəni Qur'an və sünnə dəlalət edir ki, Allah təbarəkə və təalənin rəhməti iki qismə bölünür. Ümumi rəhmət və xüsusi rəhmət. Ümumi rəhmət, baxın, Allah təbarəkə və təalə buyurur, və rəhməti vəsiət kullə şey, mənim rəhmətim hər bir şeyi əhatə edir. Yəni, yer üzündə ümumiyyətlə elə bir məxluq yoxdur ki, ona Allah təbarəkə və təalənin rəhməti çatmasın. Hətta kafirlərə elə bir məxluq yoxdur ki, ona Allah subhanəhu və təalənin rəhməti çatmasın. Yəni, Allah təbarəkə və təalənin rəhməti genişdir. Ona görə nusus dəlalət edir ki, var rəhmətun ammə, ümumi rəhmət, var xüsusi rəhmət. O xüsusi rəhmət qiyamət günü ahirətdə möminlər üçündür. Yəni, o rəhmət, xüsusi rəhmət, xüsusi rəhmətdən kafirlərin payı olmayacaq. Yəni, kafirlər yer üzündə Allah təbarəkə və təalənin rəhməti, ümumi rəhmətdir. Allah təbarəkə və təalə dəlal buyurur ki, və rəhməti vəsiət kullə şey, rəhmətim hər bir şey əhatə edib. Yəni, Allahın rəhməti, bu rəhməti, ümumi olan rəhməti hamıya çatıb. Elə bir məxluq yoxdur ki, ona çatmasın. Sonra fikir verin ayənin davamına. فَسَأَكْتُبُهَا لِلَّذ۪ينَ يَتَّقُونَ Rəhmətimi onu təqvalı olanlara yazacağım. Fikir verin. Deyəndən sonra ki, rəhmətim hər bir şeyi əhatə edib. فَسَأَكْتُبُهَا لِلَّذ۪ينَ يَتَّقُونَ Onu təqvalı olanlara, yəni möminlərə yazacağım. Bu ayə dəlalət edir ki, Allah təbarəkə və təalə rəhməti iki ismə bölünür. Ümumi rəhmət hamıya şamil edilir, xüsusi rəhmət yalnız qiyamət günü Allah təbarəkə və təalə onu möminlərə edəcək. Kafirlərə o rəhmətdən pay olmayacaq.